bir çox maraqlı proyektlərə nəfəs verən, eləcə də tanıdığımız məşhur xanımların indiyə dək bilmədiyimiz qaranlıq məqamlarına aydınlıq gətirən, onları bizə tanıtdıran. Eləcə də bir çox film və seriallarda maraqlı simasını və peşəkarlığını gördüyümüz məşhur aktyor, televiziyaçı Faiq Mirzə. Bir dövr var idi ki, gənclik dövrü idi, nəsə belə qəhrəman obrazlar istəyirdin oynayasan, qəhrəman olasan. Bizlə o Zorro filminə böyümüşdü, Fanfan Tülpanla böyümüşdü. İstəyirdin ki, qəhrəman olasan, qəhrəman kimi səni sevsinlər belə. Amma müəyyən dövr keçəndən sonra həyatı artıq dərk eləməyə başlayırsan və hal-hazırda mən daha çox belə psixoloji obrazları istəyirəm ki, belə rollar təklif olunsun onlarda özümü sınayım. Biz onunla 50 illik yubileyə rəfəsində görüşdük. Çox maraqlı, uğurlu həyat yaşayan Faiq Mirzənin bugün doğulub böyüdüyü Quba rayonunda həyat hekayəsi ilə tanış olmaq istədi. Hər zaman müxtəlif obrazların həyat hekayəsini peşəkarcasına yaradan Faiq Mirzənin bu dəfə öz həyat hekayəsinin ardınca getdi. Balamız nədən öldü həkim? Allah xatirinə bizi başa salın. Niyə öldü? Niyəsi? O kağızda yazılıb. Biz bu sözlərdən bir şey başa düşmürük axı. Bizim başa düşdüyümüz dildə dedə, xahiş edirəm. Hər xəstənin qohumları ilə bu qədər vaxt itirsək, vay bizim halımıza. Orada nə yazılıbsa odur. Faiq Mirzə 1965-ci ildə Quba rayonunda anadan olub. 1987-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Musiqili Teatr Aktyorluğu Fakültəsinə daxil olub və 1992-ci ildə həmin universitet fərqlənmə diplomu ilə bitirərək Azərbaycan Dövlət Musiqili Komediya Teatrına dəvət alıb. O, eyni zamanda Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında və İlham Miniatür Teatrının səhnəsində də bir sıra yadda qalan obrazlar yaradıb. Faiq Mirzə 1996-cı ildən sənət taleyini televiziyaya bağlayaraq bölgə televiziyalarının yaranmasında yüksək xidmət göstərib. Bir çox məşhur filmlərdə və seriallarda rol alan Faiq Mirzə eyni zamanda maraqlı və reytingli televiziya proqramlarının layihə rəhbəri kimi fəaliyyət göstərir. Qeyd edək ki, Faiq Mirzə hal-hazırda Regional Televiziya İstehsalat Birliyində Yaradıcılıq Departamentinin baş redaktorudur. Ailəlidir, iki övladı var. Siz bu ata obrazını elə canlandırırsınız ki, hərdən düşünürəm ki, məsələn, rollarınızda Faiq müəllim, o uşaq həqiqətən sizin oğlunuzu deyirsiniz, yox. Amma filmdə o uşağı elə can yandırırsınız ki, məsələn, bir neçə elə film olmuşdu, mən özüm görmüşdüm ki, məsələn, o sizə necə alınır? Üzünüzün rəngi dəyişir, həqiqətən ağlayırsınız, nələri yaşayırsınız, məsələn, o uşağı öz oğlunuzun yerinə qoyursunuz mu? Yox, bu aktyor əgər hər bir rolu fərqi eləməz. Zərgər dəqiqliyinə işləyirsə, onu özünküləşdirirsə və özünü o təklif olunmuş vəziyyətlərdə hiss eləyirsə, Stanislavski məktəbi var da, siz də bilirsiniz bunu. Məktəb bir tərəfdən və Allahın verdiyi istedad, bacarıq da bir tərəfdən bu mükəmməl bir iş ortaya qoya bilirsə. İlk məkan ona hər şeydən doğma olan məktəb oldu. Həmin məktəbdə hər kəsin yaddaşında istedadı ilə iz qoyan Faiq Mirzə çox ehtiram və hörmətlə qarşılandı. Faiq müəllim, biz sizi gətirdiyi illərdən sonra oxuduğunuz, təhsil aldığınız doğma məktəbinizə. Neçə ildi görmürsün məktəbi, neçə ildi baş çəkmirsiniz? Mən Arzu xanım, orta məktəbi 82-ci ildə bitirmişim. İlk vaxtlar tez-tez gəlib gedirdim, yəni. Bilirsiniz ki, Qubada da işləmişəm, televiziyada, xəyal televiziyasında, qutu televiziyasında işləmişəm. Yəni, institut illərindən sonra. O vaxtı tez-tez gəlib gedirdim, müəllimlərimlə görüşürdüm, amma bir 10-15 il olar ki, yolum düşmüyüb. Burada, bax, bu dayandığımız bu yerdə çox şirin bir xatirə var. Çox şirin bir xatirə var. Səhv eləmirəmsə, 75-ci il idi. Mən 3-cü ya 4-cü sinifdə oxuyurdum. Arif Babayev, kino rejissor, Alma-Almaya bənzər filmini çəkirdi və dedilər ki, məktəbizə kino çəkənlər gəlir. İnanın, 3 gün qabaqcıdan bunu demişlər, çünki məktəbdə də biraz əl gəzdirmə falan işlər gedirdi. İnanın, mən 3 gecə yatmamışdım ki, məktəbimizdə film çəkiləcək. Sonra gəldilər, girdilər siniflərə, uşaqları seçirlər. Alma-Almaya bənzər filmində həmin kadr var. Bizi bax bu pləkəndən uşaqlar seçdilər, bir 20-30 uşağı. Biz bu pləkəndən düşürdük, orada məktəb səhnəsi var, müəllimə almalarla gəlir. Bax, bizə dedilər ki, orada qurmuşlar kameralar, bax orada. Kameralar qurulmuşdu, o vaxt böyük projektorlar falan. Və biz buradan düşməliydik.
İndi inanın orada durmuşam, uşağım da deyim, uşaqlar boyda uşağım. Elə bilirəm ki, aktyoram, elə bilirəm ki, bütün dünya mənimdir. Sonra komanda verdilər ki, motor, biz başladık, düşdük buradan. İnanın, indi lazım olsa mən göstərirəm, Alman-Almaya bənzər filminin bir çox kadrları Qubada çəkilir. Hər dəfə harada çəkirdilər, gedib yanıb baxırdım. Gönlümü alsaydın. Məktəbin direktorudur, Elola mənim. Elola mənim, xoş gördük. Salam əleyküm, sağ olun. Necəsiniz, çox sağ olun. Siz necəsiniz? Sağ olun, sağ olun. Tanıdığın uşaqlar. Şəfəq yaydılar, keçən günlərimi qaytaraydılar. Gələn günlərimi qurban verərdi. 50-yə tutam bu. Yubileydi. Nə arzulama olar Faiq müəllimə? Buyurun. Növbədə nə? Yararcılar. Sizə uğurlar. Çox sağ olun. Siz istəyərdiniz onun kimi aktyor olasınız? Bəli, bəli. Səninlə yür, bir də ayrılıqdan ayrı düşmərim. Ah, bu son hicranı. Misal müşkür, dağdağa rast gələr. Biz görüşmərik, ah bu son icranı. Misal müşkür. Mən deyədim ki, rayonda yox, həm də Respublika tanınan Faiq müəllim. Bugün yubileydi, 50 yaşı tamam olur. Mən ilk növbədə təbrik edirəm Faiq müəllimsi. Mən deyədim, Faiq müəllim deyən ki, aktyor. Həm də o yaxşı müğənnidir. Özü fransız dilində onun onun mahnıları var. Yəni o məktəbin də fərqlərindən biridir. Mən özüm bir həm məktəb direktoruyum, həm də bu məktəb məzunu kimi fəxr edirəm ki, bizim belə məzunlar var. Mon amour est perdu pour le temps quelque part je ne sais sur la terre sans retourner pas pour le printemps les yeux en auront plus que ce terre mon amour est perdu pour le temps quelque part je ne sais sur la terre sans retourner pas pour le printemps les saisons n'auront plus que ce terre. Bax bu sinif. Salam əleyküm. Hə, baxın, bu Arzuxan, bu sinif bizim ədəbiyyat otağımız idi. Ədəbiyyat dərsləri o vaxt Ağasən müəllim dərs deyirdi bizə, indi dünyasını dəyişib. Hansı partda oturdunuz? Mən, yəni bu partalarda başqa cür qoyulub. Onda biz üzə o tərəfə otururduq. Lövhə orada idi, o divarda idi. Mən burada otururdum, ikinci partada, buradan. İkinci partada, yəni 10 il burada oturmuşam. Birinci sinifdən 10-cu sinifə qədər. Müəllimimiz də orada otururdu. Ədəbiyyat fənni mənim ən çox sevdiyim fənn idi. İnanın ki, Səməd Vurğunu biz keçəndə yaradıcılığını, Vaqif mənzum dramını əvvəldən axıra qədər əzbərləmişdim. Özü də elə belə yox, obrazların hər rolu öz səsi ilə. Adətən ədəbiyyat dərslərində müəllimlər bir neçə uşağa dəvət edirlər ki, gəl danış və rolları bölürlər. Mən tək çıxırdım bütün rolları, özü Vidadi, nə bilim orada Qacar, Vaqif, Təlxir, hamısını özüm. Uşaqlar da... Mesela yadınızda qalan bir hissə var? Qalıb. Qalıb. Əsər belə başlayır, Vidadinin şeyinə başlayır, monologu ilə. Xudaya, insanın halı yamandır. Nələr çəkdiyimiz sənə əyandır. Nə olur, bir işıq ver bizə, bizim kör yaranmış gözlərimizə. Faiqdən olmaz. Faiq çox zəkalı, çox bilikli, çox bilini yerlənmək arzusunda olan, həvəsində olan bir uşaq idi. Uşaq idi. Bütün sinif uşaqları, məktəb uşaqları, müəllimlər, o vaxtı Səlimə müəllim vardı, rus dil müəlliməsi, sonra bizdə Mehbara müəllimə işləyirdi, yəni bir şagird kimi çox istəyirdilər. Hamı götürüb arzu ki, səni böyük aktyor görmək istəyirik, o gün olsun ki, sən böyük aktyor ol. Bax, hamı, o mən indiyə kimi qorulmuşam, saxlayıram onu da, cənin üçün çox əzizdir o bulaqma. Faiq, əli uşaqlıqdan qeyri-adi uşaq idi.
balaca vaxtı tamaşalar düzəldirdi məhəllədə, uşaqlarla, teatrlar. Da belə balaca vaxtından incə sənətə marağı var idi, elə o da apardı ona incə sənət sahib. Ya belə sinfinizi boş, məktəbinizi o müəllimlərsiz görmək, nə hisslər yaşadınız bugün bu məktəbdə? Arzu xan, ümumiyyətlə həyat elə qurulub ki, 5 il, 10 il, 15 il sonra o sənin əhatəndə olan həyat dəyişir, insanlar dünyalarını dəyişirlər, sən başqa mühitə düşürsən, başqa insanlarla ünsiyyət başlayır və o insanlar ki, sən onlarla hansısa bir dövrü keçirmisən, onlar mütləqdəki xatiriyə çevrilir. Faiq müəllim, bu günləri sizə məktəb hədiyə elədi. Qaytarım öz günlərimi sözümüzə. Çox sağ olun. Mən də sizi təbrik eləyirəm. Çox sağ olun. Kollektivimiz adından, region fəxri veriş komandası adından təşəkkür eləyirəm. İnşallah həmişə bir 100 yaşayım və həmişə də fəxrlə yaşayım. Necə ki, bugün mən həqiqətən də çox sevindim və çox-çox təəccübləndim ki, bunlar sizi nə qədər çox sevir. Çox sağ olun, Arzu xan. Sözün düzü mənim üçün də çox sevindirici ki, uzun illərdən sonra məktəbə gələsən və sənin belə təntənə ilə, belə gözəlliyimlə qarşı. Gözləyirdiniz? Sözü belə gözləmirdim, amma bilirdim ki, burada məni sevirlər, çox istəyirlər. Çox sağ olsunlar. Mən bayaqdan istəyirəm ki, hər sizi boğur, göz yaşlarınızı gücdən saxlayırsınız. Danışmaq da sizə çətindir. Bir çox filmlərə imzasını atıb unudulmayan Faiq Mirzə, son vaxtların izlənilən Qanlı Yanvar filmi ilə bir daha özünü sübut elədi. Oynadığı obrazı canlandırmaqla o bir daha həmin qanlı tarixin əzabını yaşadı. Çətin rolunuz oynayıb əziyyətini çəkdiyiniz və günlərdən özünüzə gələ bilmədiniz rol hansı olub? Və necə izah eləyə bilərsiniz o hissləri? Mənim ən çətin deməzdim. Nə barədə çətin əzab çəkmisiniz o roluna? Daxilən əzab çəkmisiniz. Aktor Faiq kimi deyil, Faiq kimi əzab çəkmişəm. Həmin obraz kimi əzab çəkmisiniz? Bu Qanlı Yanvar filmindəki Nəcəf Nərimanovdur. Çünki o hadisələrin şahidi olan bir insan, o hadisələrin içindən çıxan, özü də mən müsahibələrdə də demişəm, mən Qanlı Yanvar hadisəsini bir Azərbaycanda yaşamışam. Həmin hadisəni bir də Litvada, Vilnius şəhərində yaşamışam. Yəni, eyni ssenari ilə Sovet qoşunlarım. Siz həm də canlı şahidi olmuşsunuz? Canlı şahidi olmuşum. Biz meydan hərəkatında olmuşuq və o hadisələrin içində olmuşum. Biz mənim tələbəli illərimə təsadüf eləyirdi. Və təsadüf belə gətirdi ki, Vahid Mustafayev bu filmə dəvət eləyəndə, inanın, əvvəlcə, desəm inanmazsız, mən istədim imtina eləyim o roldan, çünki bir də onları xatırlamaq çətin idi. Çəkiliş vaxtları çox mənim üçün əziyyətli oldu, çox əziyyətli oldu. O hadisələrə yenidən qayıtmaq, o hadisələr və Nəcəf Nərimanovun da obrazı bir mənalı deyil filmdə. Çox çətin idi. Qardaşım, biz nizamlı ordu ilə vuruşa bilmərik. Atakoyim, Baku! Qırırdıq bu itişam. O zibil dediğin senin halkındı. Yiye dur halkına. Mehdi. Növbəti məkan bizi aktyorun qaynar uşaqlığı keçən ömrünün ən xoş illərini yaşadığı evinə oldu. İndi bu evdə Faiq Mirzənin ailəsindən kimsə yaşamasa da ona doğma olan məkan xatirələri ilə aktyoru dilə gətirdi. Faiq müəllim, axır ki, gəldik çıxdıq sizin doğulub böyüdüyünüz məhəlləmizə. İndi bu məhlə dəyişsə də, indi nə o uşaqlar, nə o qonşular qalması da, amma bu məhlə yerindədir. Məhlə çox dəyişib. Mən belə təsəvvür eləmirdim məhləmizi. Hərçənd gəlib gedirik arada. Mən göstərim, o baxça qırmızı bina var. Baxçaya ora gedmişəm.
Evimiz de bak buradaydı. İndi geceyi göstereceğim. Bahçeyle evimizin arası az idi. Benim doğulduğum evdi. Bakın bu burada bir gaysa ağaclar azalıp deyim size. Ağaclar çok idi o vaxtı. Yaşıllık çok idi. Burada bir qaysı ağacı var idi. Bu vaxtlar da hamı çıxırdı, uşaqlar məktəbdə. Burada 4 saylı məktəbdir, orada 2 saylı məktəb mənim təhsil aldığım. Gəlirdi burada qaysı çubuq atırdılar. Balkonlar da Nəsibə xala vardı, çıxırdı həmişə qovurdu uşaqları. Yəni bu məhəllə belə həmişə gür olub. Bu bizim qapımızdır. Burada deyəsən indi artıq başqa adamlar yaşayır. Hə, biz burdan artıq böyüyəndən sonra bacılarım ailə qurdu, köçdülər. Mən özüm burdan köçdüm, çıxdım və indi başqa insanlar neçə yaşayır. Neçə ildən sonra bu qapını açırsınız? Ay Allah, mən neçə ildən sonra bu qapını açıram? Neçə çox keçib, 20 ildir bəlkə, 25 ildir mən. Risk eləyib girirsiniz bu həyətə? Risk eləyib girə, mən indi sizə bir səhnə göstərəcəm bu həyətdə. Mənim ilk göstərdiyim kukla tamaşası deyirdim ha. Bax, afişanı bura vururduq biz. Mən çıxıb afişa vururdum ki, saat 3-də məsələn Tıq-tıq xanımın nağılı olacaq, tamaşa olacaq. Deyirəm də uşaq da məhəllə dolu idi. Amma gəlirlər biletdə qoymuşdum 20 qəpiyə. O pula da o pul yığılırdı. Sonra gedib növbəti tamaşanın obrazlarını, personajlarını düzəldirdim. Plastilin alırdım, kağız alırdım, kley alırdım. Növbəti tamaşa. Pul da verirdilər. Hə, deyirəm uşaq çox idi. Bax burada indi mən göstərəcəm sizə. Zal düzəltmişdim. Tamaşaçı zalı və səhnə düzəltmişdim. Gəlirdilər, baxırdılar da uşaqlar. Baxın Arzu xan, tamaşaçılar burada otururdular. Stulları belə cərgeyinlə düzürdüm. Səhnəni də orada qururdum. Orada otururduq, qapını açılırdı, otururdular. Tək idi səhnədə? Tək, bütün kuklaları beləcə düzəltmişdim taxtadan. Pərdələr zat dikmişdim. Pərdəni açırdım, sonra altdan kuklaları səsləri ilə tamaşanı göstərdim. Bizim evimiz bax bu idi, bu qapı. Bu bizim evimiz, indi başqa adamlar yaşayır. Faiq mənim, atanız nəçə olub, ananız nəçə olub? Anam evdar qadın idi, atam da deyək ki, fəhlə idi də, yəni fəhlə ailəsində böyümüşəm. Yəni ziyalı ailə olmuyub bizdə. Necə bir ailə idiniz, münasibətləriniz necə idi? Ailəniz haqqında nə danışa bilərsiniz bizə? Mən onu bilirəm ki, bizim ailəmiz həmişə uşaqlıqdan qulağımızda elə bir sırıq eləmişdik ki, oxumaq lazımdır, təhsil almaq lazımdır. Yəni, bəlkə o dövrün tələbidir. Yəni, həmişə var ya bu tələb uşaqların qarşı. Bizi yəni, maraqlandıran elm idi, təhsil idi. Bax, biz bu arzularla yaşayırdıq. Uşaqlığımız da ki, oynamağımız öz yerində, dəcəlliyimiz öz yerində, amma dərslərimizdə vaxtı-vaxtında biz oxuyuruq. Allah ananızın canını sağ eləsin. Mən bilirəm ki, o yaşayır, maşallah. Atanızı çoxdan itirmisiniz. Hə, atam yəni, və həmişə də deyirsiniz ki, bir övladın atasızlığı çox pis şeydir. Mən onu həmişə sizdən eşitmişəm. Yəni, atasız qalanda nəyiniz əksilib, nələri itirmisiniz, ona hansı məqamlarda ehtiyac duymusunuz? İnsan ataya hər an, ömrün hər anında ehtiyac duyur. Və istəyirsən ki, kürəyində kimisə əli olsun. Bilirsiniz, mən atamı 19 yaşım olanda itirmişəm. Həyata yenicə qədəm qoyursan, hələ problemlər qabaqdadır, hələ görüləsi işlər qabaqdadır. Taliyyədir, həyatdır. Və mənim atam çox istəyirdi, çox istəyirdi ki, mən təhsil alım. Və o bilirdi, mən aktor olmaq istəyirəm. Hətta bizdə kişilər axşam vaxtı çıxırdılar, burada tində bayaq keçdiyimiz yolda. Onlar dururdular, hələ danışırdı. Hər dəfə mən keçəndə belə gördüm ki, belə fəxrlə baxır ki, oğlu keçir. Onlara deyirdi ki, aktor olmaq istəyir. Mənim yadımdadır, ilk dəfə mən incəsənətə imtihan verib gələndə, mən axı üçüncü il qəbul olmuşam. Məndən maestro Niyazi imtihan götürmüşdü və o ili mən kəsilmişdim, qəbul ola bilməmişdim. Qarşıladılar, mən həyətdə imtihandan gəlirdim, tək gelmişdim Bakıya imtihan verməyə. Gələndə atam çıxdı ki, qabağıma nə oldu, dedim ki, kəsildim. Dedi, ürəyvi sıxma, nə ürəyvi sıxsan? Zato deyirsən, səndən kim imtihan götürür? Maestro Niyazinin qabağında çıxıb oxumusan. Əsgərin aryasını oxumuşdum onda, imtihanda. Sonra küçədə hər kəsə çıxıb fəxrlə demişdi ki, oğlumdan bilirsiniz kim imtihan götürür? Maestro Niyazi. Niyazi də dünya şöhrəti, SSR xalq artisti idi. Fəxr eləyirdi belə. Amma görmədə, yəni elə oldu ki, atam rəhmətə getdi iyun ayında. Mən iyulda imtihan verdim, üçüncü il qəbul oldum. O mənə qəbul olduğumu, insta girməyimi görə bilmədi. Və yəni ki, qismət belə imiş. Əsl xoşbəxt uşaqlıq illəri. Əsl xoşbəxt, qayğısız uşaqlıq illərini burada yaşamışam. Doydunuz bu illərdən? Yox. Yenə istəyərdim. Thank you.
Mənim atam öz qəlbində dəfn etmişdi öz-özünü. İçəridən alışardı. Öz ahıyla, öz dərdi ilə dağıdardı tüstüsünü. Nə dərdini bildirərdi bir kimsəyə, nə qəmini. Saçlarında ağardardı sitəmini. Hər acıya qatlaşardı. O aşardı aşılmayan sirti, dağı. Onun üçün ən dəhşətli bir əzabdı. Əzablardan danışmağı. Bir pərdəyə köklənmişdi onun qəlbi. Axşamı da, səhəri də, sevinci də, kədəri də salanmadı onu bir an nə ağrısı, nə acısı dayandığı məqamından. O həmçinin poeziya vurğunudur. Eləcə də bədii qiraətlə məşğul olan aktyor özünün dediyi kimi həyatını sözsüz təsəvvür edə bilmir. Televiziya ilə nə bağlayır sizi? Televiziya ilə ən çox yaradıcılığımın bir hissəsidir. Maraqlı verilişlərimiz olub. Üç ilə yaxın səhər proqramında işləmişəm, gün başladı verilişində. Yəni, bu bölgənin insanları, bilirsiniz də, regional RTV bu bölgəyə, bu zonaya translasiya olunurdu, baxılırdı burada. Və üç il bu bölgənin insanları mənə o verilişdən tanıdılar, sevdilər. Gün başladı verilişinin həm rəhbəri idim, həm aparıcısı idim səhər proqramını. Səhər-səhər 8-dən 10-a qədər, 9-a qədər efirdə olurdu. Maraqlıydı, çox maraqlıydı gənclərlə işləməyi, öyrədirdik, özümüzlə öyrənirdik. Çox maraqlıydı, jurnalistikanın da elə ki, sirlərini öyrəndim televiziyada. Arzu xan, biz sənətdən, kinodan danışa-danışa gəlib keçdik, çıxdıq bura. Biz mən bəhs elədim Nizami kinoteatrının qabağına. Mən kinonu burada sevmişəm. Mən sənəti burada sevmişəm. Mən aktyorlara, sənətə burada vurulmuşam. Özü böyük ekranıydı belə. İki indi girərik göstərərəm sizə. Aktyorlar iri planda necə cəlb edici görsənirdilər. Necə cəzb eləyirdilər. Oturub hər filmə baxanda deyirdim. Kaş onların yerində olaydım. Ah, kassamız. Kassa. Köhnə, indi belə kassalar yoxdur. Bax, belə gəlirdi bu kassadan. Əminə xala var idi, rəhmətli deyirdi. Əminə xala bir də əmbilət verirdi. Sən nə qədər kinoya gəlirsən, qışqırırdı. Adam əlindən yer olmazdı. O qədər adam gəlirdi. Çarşabda qadınlar gəlirdilər. Hind filmi gələndə bura. Bütün evdə qadın, uşaq, hamısından bu zalda olardı. Bobbi filmi gəlmişdi, Zita və Gita, nə bilim, Daş və Çiçək, Hindistan filmlərinə ən çox gəlirlər baxmağa. Dəbdəbəli həyat obrazlarına düşüb oynayırsınız, kasıbçılığı oynayırsınız, İraq olsun, övladı rəhmətə gedən atanı oynayırsınız. Bu qədər haldan hala, vəziyyətdən vəziyyətə düşürsünüz də. Özünüzü bu obrazların içində itirmirsiniz, yəni öz həyatınızı? Öz həyatımız... Yadınızdan çıxmır öz həyatınız. Maraqlı sualdır. Öz həyatımız özümüzə aiddir. Amma... Yəni, məsələn, o filmdən çıxdınız, o obrazdan çıxdınız. Evə gəlib necə düşürsünüz təzdən? Əvvəlki vəziyyətə? Bu çox nadir hallarda olur. Bayaq sözü gedən filmdən biz danışdıq, adı çəkdik Qanlı Yanvar filmində. Bax, mən o obrazın təsiri altından uzun müddət çıxam. Bəlkə indi də mən o obrazın təsiri altındayım. Elə anlar, elə məqamlar olur ki, yox, burada Nəcəf düz hərəkət eləmədi. Mən olsaydım belə eləyərdim, mən olsaydım belə münasibət göstərərdim. Uzun müddət analiz eləyirsən beynində, bu çox az hallarda olur. Oğul dərdində mən stresi yaşamışam. Yəni, o da faciə ilə sonu bitən bir filmdir. Amma bu aktor, əgər aktorsansa, sən həyatla, həyat davam eləyir və sənsin. Gecə saat 2:15 dəqiqə qalmış, sinif yoldaşı yeganə əzizli ilə birlikdə Badamdar tərəfdə yolu keçirmiş. Bir maşın arxadan onları vurub. Çəkəlimi! Orada nə yazılıbsa odur.
oğlumu itirmişəm mən. Bir atanın öz canının qəbri üstünə getməsi bilirsən necə ağır dərddir? Əşi, bırax, uzatdın ha sən lap. Bu dünyanın sirləri, qayğılı xoş günləri, heç bitməz ki həyat varsa. Tükənməz arzu dilək, ömrümüz ərək verək, şükredək həyat varsa. Həyatınızda məmnunsuz? Mən çox məmnunam, çünki sevdiyim işlə məşğulam. İstər televiziyada, istər kinoda sevdiyim işi görürəm. Televiziyacı, aktyor, hazırda bir çox xarici rejissorlardan təkliflər alıb, dünya kino tarixinə əminliklə deyə bilərik ki, adını yazacaq Faiq Mirzə bugün həyata keçirdiyi işlərlə həqiqətən də regionun fəxri zirvəsindədir. Biz də ona bu 50 illik yubiley münasibəti ilə daha böyük uğurlar və maraqlı işlər arzulayırıq. Mən 15 yaşında, 20 yaşında elə bilirdim ki, 40 qocalıqdır. 50-yə çatıram, ancaq başımda uşaqlıq həvəsi hələ qalıbdır. Elə bil dünəndir. Çiynimdə çanta, qorğa yiyəyə dərsə getdiyim. Elə bil dünəndi o köhlən atda rəzil qamçı vurub at səyirtdiyim. Hiss edə bilmirəm yaşımı neynim. Ürək o ürəkdi, həvəs o həvəs. Gah arana düşür, gah dağa meylim. Nədir könlümdəki bu duyğular bəs? Bu mənəm, İlkin Həsənim. Biləndə ki, ilk Avropa oyunları vətənim Azərbaycanda keçiriləcək, sevincimin hər